Sonrasına göre hazırladığımız soğandı, kabağımızı köktü, kartoşkadı. Yani bize lazım olan ölçünü götürecek ama bize lazım değil. Mercini istatmışıq, yumuşalıb. İndi zəhmət olsun Nurani xan bir dənə təkrarın onu suunu axıtsın, yaxalasın, gətirsin. Su al üstünə 3 litr, oradan yox, filtrdə alacaq. Deməli biz orada blenderləyəcəyik deyə bizə lazım deyil ki, köklə oynayaq. Sadəcə bu tərzdə biraz doğramalıyıq ki, yəni yumuşalsın, həm də ki şeydə rahat olsun. Yəni o qazanın içində o boyda olmasın. Soğan da bizə 100 qram soğan lazımdır. 800-100 qram civarında. Doğru köçəri. Bəs eləyir. Bəs eləyir. Yəni hə, kökləri doğra, soğanı da eynisi. Çünki bilindirləndirəcək. Bax belə tərzdə. Kartoşka da çox böyük götürdüyümüzə görə bizə lazımdır az bir hissəsi. Kartoşkanı da çox vuranda, yəni bilirsiniz, keyfiyyətini itirir, rəngi ağarır, dad hiss olunur. Söndürdün sırası. Nə olunur, bəs eləyir bizə.